Salam, ey başı dəyən əhli, qolları qandallı, ayağı çarıqlı Azərbaycan xalqı. Salamatsınız mı? Əmin deyiləm. Yaxın əyləşin. Sizdən önəmli bir xahişim budur ki, bu araşdırmamızın qarşılığı olaraq əməyə qiymət üçün videonu mütləq şəkildə sonacan izləyəsiz və bir də elə bu anda bəyənəsiz. Kanal 13-ün efirində bumerang verilişini izləyirsiniz. Verilişimiz 2 bölümdən ibarət olacaq. İlkini bugün izləyirsiniz. Studiyada Arzu Sayadoğludur. Öncədən deyim ki, bugünkü verilişimizdə sadaladığımız əmlaklarla bağlı bilgiləri Cam Az, Meydan TV, Abzasnet, Sancaq Production və s. kimi önəmli media qurumlarına istinadən təqdim edirik. Ey Kələkəbat ölkəsinin sakinləri, bugün sizə krallara məxsus var dövləti ilə siyahlara meydan oxuyan Şadlıq Sarayı, yanacaq doldurma məntəqəsi, Ədo adlı, Palıdlı, Sahil, İstirahət Mərkəzi, Univermağı, ticarət obyektləri, bəli-bəli obyektləri, Deniz Kompüter Şirkətləri, ları deyirəm, klinikası, bir şəhər böyüklüyündə 100 hektarlarla ərazisi, Cənub bölgəsində mənzilləri, hətta qoskocaman villaları, paytaxt Bakıda uşaq bağçaları, ləri, bir neçə imarətləri, şəhərin mərkəzində mənzilləri, ticarət və iaşə obyektləri, humanitar təşkilatı olduğu deyilən 25 illik deputat kristosunda əyləşən adı Rəcəblidən danışacağım. O Rəcəblidən ki, vaxtı ilə ictimaiyyətə müsahibəsində Qarabağ əlilinə dərman, nəqliyyat niyə pulsuz olmalıdır? Deyə etiraz etmişdi. Ey milyardlarından bir xəbər buraxılan xalq, oyanmağa yox, oynamağa hazırsanmı? Öncəliklə Univermağı, daha doğrusu universal almağı və Ədo petrol olan Hadı müəllimdən sormaq lazımdır ki, Ədo aylıq 2000 manat gəlirlə siz bu qədər milyardı necə əldə etmisiniz? Bunun izahatını istəyib sorğulamaq xalqımızın ən doğal və hüquqi haqqıdır. Sadəcə öz aramızda soruşuruq. Gizli qalacaq. Elə gizli ki, Hadı idi, Bıdı idi, bir də biz. Hadı Rəcəbli müəllim, yəni H-R, bu arada H-R deyərkən hür tutmasın sizi. Birazcıq Hadı Bıdıdan danışırıq. Bıdı-bıdı etmirik. Bu arada biz HR-ların adını niyə çəkirsən, bizimlə nə işin var, ay arzu deyə soranlarınız olacaqsa, bildirim ki, tələsməyin. Ey işə alım üzrə insan və adam sərrafları, işçi ustaları, adamlarla işimiz yox bizim, adamlarla. H-R deyərkən HR-larla, yəni insan qaynaqları menecerləri ilə də işimiz yoxdur. İşimiz dəfələrlə çıxışları ilə xalqın əleyhinə gedən, milləti 180 manatla yaşamağa layiq bilib, ağıl öyrədən, dalbadal 1-ci, 2-ci, 3-cü, 4-cü, 5-ci çağırış parlamentin vəkilxanasında depu, daha doğrusu sus pul at olan Hadı müəllimin astronomik sərvətindən danışacağıq. Beləliklə, az qala yarım milyardlıq varidatı ilə Rəcəblinin tükənməz səltənətinə yolçuluq edirik. Xalqa pul verməyə gəldikdə isə sosial sahədə islahat aparmaq çox çətindir. Bunun üçün maliyyə vəsaiti lazımdır, deyən Hadı bəy, yəni H-R, Moskvada yeyinti sənayesi üzrə texnologluğu oxuyubmuş sən demə. Təəccüblənmirəm, elə bu səbəbdəndir ki, adam xalqın pulunu talayaraq yeməyin texnologu imiş. Yapçıların çoxusu xalqa qənim kəsilib, millətin pullarını qarət etməklə məşğuldur zatən. Zatdan və zatlarından da gələn bir irsdir sanki. Ay cəmat, xəbəriniz olsun ki, keçmiş Komsomolçu 1963-cü ildən Lənkəranın çörək zavodunda fəhlə, mühasib, texnolog və iqtisadçı işləyib. Adam öz sahəsi olan Yeyintidən adlayın bir jurnalistikaya da girişim deyib və 1978-ci ildən Bakinski Raboçi qəzetinin xüsusi müxbiri çalışıb. İndi Rəcəbli xalqın xeyrinə nə qədər yazılar yazıb, tənqidlər idi, bilmirəm. Bu, özü də ciddi bir risk işidir. Keçmiş və indiki dönəmlərdə ancaq millətin vəkili olsa da millətin əleyhinə getdiyini öz çıxışları ilə dəfələrlə səsləndirib. Arzu Sayadoğlunun təqdimatında bumerang verilişini izləyirsiniz. Altında kreslosu, cibində pulları, dünyada və ölkədə böyük-böyük obyektləri və çox milyonluq imarətləri, çiynində ulduzlu rütbəsi, əlində isə möhürü olan Hadı bəy
Lənkəranın Viravul kəndində doğulub. Qarovulçuluqdan başqa, qəzetçilikdən siyasətə, komsomolçuluqdan şəhər icra komitəsinə, fəhləlikdən mühasibliyə, texnologluğa və iqtisadçılığa qədər hər şey şünas imiş. Sizin çoxunuz isə gündən günə kasıbıstana çevrilən Azərbaycanda ailənizi dolandıra bilmirsiniz. Hər gün problem, hər gün sıxıntı, çörək pulu qayğısı ilə pərt olmuş bir həyat içərisində parpılıyırsınız. Mövzuya davam edərək bildirim ki, hər şeyologumuz Nazirlər Kabinetində, daha doğrusu Kabinet Nazirlərinin yanında referent, aparıcı, mütəxəssis, bölmə müdürü, şöbə müdürünün muavini və şöbə müdürü vəzifələrində çalışıb. Yəni, üzmədiyi dəniz, çay, göl, okean, arx qalmayıb. Sizin illərdə üzdüyünüz bank adlı borçlar dənizindən başqa. Keçmiş bolşevikçi, yəni komsomolçu, ehtiyatda olan mayor imiş, sən demə. Sən demə, çünki özüm deyirəm. Deyirəm, bu dünya alimləri də Azərbaycan kimi ölkələri düşünüb, bir korrupsiya metr cihazı icad etmədilər ki, baxaq bizim görməmiş məmurların rüşvət korrupsiyasını ölçək. Sonra da oğurladıqlarına uyğun göndərək cəzaevlərinə. Bu arada, dəyərli seyircilər, verilişimizə yenə 10.000 bəyənmə və 200.000-ə yaxın baxış gəlsə, belə maraqlı, satirik, istinadlı zövqlə izləyəcəyiniz daha maraqlı proqramlar təqdim edəcəyik sizə. Xəbəriniz olsun. Xatirinizdədirsə, kobud üslubu ilə bugün müəllim 150-200 manat maaş alır və dolana bilmirsə daş versin deyən, Hadı müəllim, müəllimləri daş verməyə layiq bilmişdi və ziyalılarımızı bu cür qiymətləndirmişdi. Hansı ki, bu hakimiyyətin illərdir saxtakarlıqla ayaqda qalmasında əsas sütunlardan biridir müəllim təbəqəsi. Beləcə, öncə repetitorluq vergisi gətirdilər, çox illərlə şagirdlərə dərs demək təcrübəsi və diplomu olsa da, ildə dəfələrlə imtihanlara tabi tutulan və onlardan vergi alınan müəllimlərimiz hakimiyyət təmsilçilərinin xalqla üzgöz olan təhsil işçilərimizə fəhləlik etmək təşrif buyuruldu. Baxmayaraq ki, onlar ali təhsil alıb, özlərinə uyğun qiymətləndirilməlidirlər. İndi millətlə üzgöz olub, müqəddəs olan xalqın səsini hakimiyyətin lehinə saxtalaşdıran cinayət törədən müəllimlər düşünsün. Ey cümlə əhali! Öncələri dediyim kimi, ölkəmizdə demokratiyum elementi çatışmır. Demokratiyum elementi çatışmır ki, xalqın pulunu yağmalayan, büdcəsinə qənim kəsilənləri qulaqlarından tutub, məhkəmələrin önünə çıxarıb. Deyəsən ki, çək indi cinayət əməllərinin cəzasını, komsomol. Mövzuya davam edərək bildirim ki, keçmiş deputatxana vəkili Hadı müəllim və onun ailə üzvləri, övladları da biznesmen imiş, bilirsinizmi? Haradan biləsiniz ki, səhər evdən çıxıb işə gedən adamlar, axşama bir qarın çörək axtaranlarsınız çoxunuz. Bilirəm, ancaq çörəyi məmurların cibində axtarmaq çoxunuzun ağına belə gəlmir. Əridilən milyonların hesabını sormaq, etirazınızla hüququnuzu tələb etmək sizin ən doğal haqqınızdır. Ümidvaram ki, bunu edəcəksiniz. Nikbinəm, buna çox az qalıb, həm də lap az. Bu meraq verilişinin növbəti sayında Hadı Rəcəbli müəllimlə bağlı verilişimizin ikinci bölümünü izləyəcəksiniz. Sizinlə sağollaşıb, salamat qalın deyirəm, dəyərli izləyicilər. Ancaq mat qalmayın, mat edin.